Zaman-zaman sosial şəbəkələrdə şəhid ailələri və müharibə əlilləri haqqında vətəndaşlar tərəfindən paylaşımlar edildiyinin şahid oluruq. Bu paylaşımlarda ya onlar haqqında məlumat verilir, ya müəyyən yardımlar edilir, ya da həmin təbəqəyə köməkli göstərilməsi barədə müraciətlər ünvanlanır. Belə olduğu təqdirdə məsələdən xəbər tutan addiyəti qurumlar həmin şəxslərlə bağlı müvafiq işlər görməyə başlayır. Bunu Real TV açıqlamasında deputat Razi Nurullayev deyib. O bildirib ki, əslindəsə bu belə olmalı deyil. Bunun üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və əlaqədar digər orqanların yerli şöbələri rayon və kəndlərdə bu cür insanlar üzə çıxarmalı, ünvanlarını yazmalı, eyni zamanda nömrələrini qeyd etməlidir. Məhz buna görə də həmin təbəqə haqqında elektron məlumat bazasının yaradılması vacibdir. Plaki xaricdə bir imkanlı Azərbaycanlı var. O deyək ki özünün doğulduğu rayonda onun kəndlərində olan deyək ki 31 əlilə, qaziyə, şəhid ailələrinə köməkliyk göstərmək istəyir. Və o bilmək istəyir ki bunun nəyə ehtiyacı var? Evi varmı? maşına ehtiyacı var, bəlkə bu nişəyə ehtiyacı var, bəlkə bunun övladlarının təhsil haqqının ödənilməsinə ehtiyacı var və yaxud bunun övladlarına nişə ehtiyacı var. Ümumiyyətlə onların sosial statusu haqqında, nəyə sahibdilər, dövlətdən nə alıblar, hansı medalları var, hansı güzəştləri var və s. bunların hamısını özündə ehtiva edən bir elektron bazanın olması, həmdə ki bütün dünyada yaşayan Azərbaycanlıların da həmin insanlara kömək göstərməsinə səbəb ola bilər. Deputatın sözlərinə görə bunu da etməyin çox sayda yolları var. Təbii ki hər bir rayonda kəndləyici qanayəndəsi var, belə DS var, icra hakimiyyəti var. Onlarda bu bazalar var. Olmasa belə, onlara tanıyırlar və bunu çox asan bir şəkildə də aidiyyəti üzrə təhvil verə bilərlər. Bunların da bu əsasında çox mükəmməl bir sosial bir elektron baza yaradıla bilər ki, bu da bütün Azərbaycan da insanların fəaliyyətini, işlərini də təkmilləşdirə bilər. Azərbaycan Respublikası Müharibə, Əmək və Silahlı Qüvələr Veteranları Təşkilatının sədri müavini Polkovnik Ceyl xəllo bildirib ki, hər bir şəhid ailəsi, müharibəliləri və veteranları haqqında geniş anlayışa malik olmalıyıq. Bu günləri müasir texnologiya imkan verir ki, yəginki Sosial Müdafiə Nazirliyinin belə qurumları var, o qurumlar bunu diqqətlə öyrənməlidir. Bütün hər rayon üçün, hər şəhər üçün, respublika üçün bu e, məlumat bazası yaradılmalıdır. Bunlar hamsı buların göstəriciləri, yəni hamsı həmin məlumat bazasında olmalıdır. Bu həmin təşkilatların iş işini rahatlaşdırır. Həmin dövlət orqanlarının işini ra rahatlaşdırır. Polkovnik Cəlil Xəlilov elektron məlumat bazasının olmasının həmin şəxslərin dövlətdən əlavə diqqət və qayğı ehtiyacı olduğu zaman müəyyən iş adamlarının köməkli göstərmək istəyən təşkilatların işini asanlaşdıracağını qeyd edib Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə əlaqə saxladıq. Qurumun İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsinin müdiri Fazil Talibov bildirdi ki, bu kateqoriyadan olan insanlarla bağlı nazirlikdə əhatəli məlumat bazası mövcuddur. Həmin məlumat bazasında ikinci Qarabağ müharibəsinə qədərki dövr üzrə şəhid ailələri və Qarabağ əlilləri, veteranlarının hər biri ilə bağlı məlumatlar vardı və onların hər biri də nazirlik tərəfindən sosial müdafiə tədbirləri ilə əhatə olunur. Şöbə müdiri qeyd edib ki, böyük qələbəmizlə başa çatan ikinci Qarabağ müharibəsi dövründə şəhid olan qəhrəmanlarımızla bağlı da adiati qurumlarla birlikdə iş müstəvisində bütün məlumatlar əldə edildikdən və müvafiq dəqiqləşdirmələr aparıldıqdan sonra Elektron sistem üzərində dolğun informasiya bazası yaradılacaq. Cənab Prezidentin tapşırığı əsasında Nazirlik tarixi qələbəmizlə başa çatan Vətən müharibəsində şəhid olmuş insanların yaxınlarına, bu müharibədə yaralanaraq sağlamlığını itirmiş əskər və zabitlərimizə bütün lazımi dəstəyi verilməsini təmin etməkdədir. Həmin şəhidlərimizin ailələrinin eyni zamanda bu müharibədə yaralanmış hərbiçilərin sosial müdafiə tədbirləri, pensiya, müavinət və təqaüdlərlə təminatı vəsaitə dəstəklə əhatə olunması işləri aparılacaqdır. Bununla bağlı artıq bir çox dəstək istiqamətləri, o cümlədən o vətəndaşlarla bağlı məşğulluq sahəsində görüləcək işlərin istiqamətləri də nazirlikdə müəyyən olunub və beləliklə sözü gedən kateqoriyanın hər tərəfli qayğı ilə əhatə olunması təmin olunacaq.